Fransanın Ermənistandakı səfiri Jonathan Lacott növbəti dəfə Ermənistanda revanşizm tərəfdarlarını həyəcanlandıra, regionda yaranmış yeni reallıqlara və sülh prosesinə xələl gətirə biləcək açıqlama verib. O, ölkəsinin Ermənistan müdafiə sayəsində müraciətlərinə baxmağa hazır olduğunu bildirib. Dolayısıyla növbəti dəfə təcavüzkar ölkəyə hərbi yardım təklif edib. Sosial şəbəkənin Ermənistan seqmentində geniş müzakirə mövzusuna çevrilən açıqlama erməniləri o qədər həyəcanlandırıb ki, onlar artıq ölkə rəhbərliyindən Fransanın yardım təklifini qəbul etməyi tələb ediblər. Hətta Lacottun iki ölkənin eyni hərbi alyansda olmaması barədə xatırlatması da revanşizm tərəfdarlarını sakitləşdirə bilməyib. Onlar Ermənistanın Fransa ilə eyni alyansa meyl etməli olduğunu bildiriblər. Daha ətraflı oxlasın təqdim etdiyi növbəti materialda.